ki, birgə girişimi gəlsin hərbi təlimlərdə Ermənistan ordusunun bölmələri ricaqlı bir Azərbaycana daha 40 min doza Sputnik vaksini gətirilib. Səhiyyə Nazirliyindən verilən məlumata görə, ölkəmizdə bu peyvəndin istifadəsində mayın 18-dən başlanılıb və indiyədək ümumilikdə 80 min doza Sputnik vaksini ölkəyə gətirilib. Bir sıra ölkələrdə 2 dozada müxtəlif vaksinlərin vurulması ilə bağlı ilkin sınaqlar aparılır. Bu barədə Azərbaycan Səhiyyə Nazirliyi məlumat yayıb. Qurumdan bildirilib ki, hələlik bu istiqamətdə aparılan araşdırmalar başa çatmayıb. Odur ki, vətəndaşlara hər 2 dozada eyni vaksindən istifadə olunması tövsiyə edilir. Bu il ümum təhsil məktəblərində son zəng təşkil olunacaq. Bu barədə Təhsil Naziri Emin Əmrullayev açıqlama verib. O bildirib ki, son zəngin keçirilməsi ilə bağlı konkret şərtlər yaxın günlərdə elan olunacaq. Stat, şərtlər çox sadədir. Tədbirlər açıq havada keçiriləcək və say məhdudiyyət olacaq. Kiçik saylı məktəblər üçün təhlükə görmürük. Şagird sayı 100-dən çox olan məktəblərdə yəqin ki, tədbirlər bir neçə hissədən ibarət təşkil olunacaq. Karantin qaydalarına, sosial məsafəyə əməl etmək də şərtlərə daxildir. Dövlət İmtahan Mərkəzi tərəfindən 9 illik orta təhsil səviyyəsi üçün növbəti buraxılış imtahanları keçirilib. Pandemiya şəraitinin tələblərinə əsasən iştirakçıların yalnız tibbi maska ilə imtahan binasının daxil olmasına icazə verilib. 22 mindən çox 9-cu sinif şagirdinin iştirak etdiyi imtahanlar yeni qaydalara uyğun olaraq keçirilib. İmtahan heyəti müvafiq qoruyucu vasitələrlə təmin olunub. Əhmətli Horadiz Mincivan Ağbənd avtomobil yolunun tikintisi davam edir. Uzunluğu 124 km olan bu yol Hacıqabul Horadiz Ağbənd Zəngəzur dəhlizi magistral avtomobil yolunun bir hissəsi olmaqla Zəngilanı Azərbaycanın digər rayonları və Naxçıvan Muxtar Respublikası ilə birləşdirmək baxımından çox böyük əhəmiyyətə malikdir. Hazırda sözü gedən avtomobil yolunun ilk 76 kilometrlik hissəsində torpaq işləri icrasına başlanılıb. Zəngilan rayon polis şöbəsinin əməkdaşlarının rayonun Ağalı kəndi ərazisində keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində xeyli sayda narkotik tərkibli bitkilər aşkar edilib. Ümumi çəkisi 300 kg olan 1050 ədəd çətənə kolu kökündən çıxarılaraq yandırılıb. Qeyd edək ki, daha öncə Kəlbəcər, Ağdam rayonlarında da ermənilərin əkib becərdiyi narkotik tərkibli bitkilər aşkar edilib. Xalq artisti Ramiz Əzizbəyli vəfat edib. Bir müddət öncə koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilən xalq artisti iyunun 9-u dünyasını dəyişib. Ramiz Əzizbəyli Qaradağ rayonu Qurt Qapısı qəbirsanlığında torpağa tapşırılıb. Dəfin mərasimində Ramiz Əzizbəylinin ailə üzvləri, yaxınları, sənət dostları iştirak edib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Şuşaya səfər edəcək. Bu barədə Prezident özü açıqlama verib. Azərbaycan Prezidenti İlham Əliyev ilə görüşəcəyini vurğulayan Türkiyə dövlət başçısı səfər çərçivəsində rəsmi görüşlər keçirəcəyini də bildirib. Cənubi Qafqazda iqtisadi və nəqliyyat əlaqələrinin açılması Azərbaycan, Rusiya və Ermənistan daxil olmaqla regionun bütün ölkələrini maraqlandıran vacib məsələdir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova deyib. O bildirib ki, bu istiqamətdə işləri aparmaq üçün 3 ölkənin baş nazirlərinin müavinlərinə tapşırıq verilib. Stat, mütəxəssislər tərəfindən kommunikasiyaların bərpa olunması üçün vacib tədbirlərin görülməsi ilə bağlı ekspert analiz aparılıb və bu, birgə layihələrin mərhələli şəkildə həyata keçirilməsinə imkan yaradacaq. Həmçinin tərəfləri sərhəddə baş verən gərginliklə bağlı təmkinli olmağa, ziddiyyətlərin sülh və danışıqlar yolu ilə həllinə çağırırıq. Ermənistanla Azərbaycan arasında SSRİ dövründə mövcud olmuş sərhəd bərpa olunmalıdır. Bunu Ermənistanın birinci prezidenti Levon Ter Petrusyan deyib. Stat, beynəlxalq ictimaiyyət BMT-nin timsalında keçmiş SSRİ respublikalarının müstəqilliyini tanıyıb. Burada heç nəyi dəyişmək olmaz. Ermənistanla Azərbaycan arasında sərhəd Sovet sərhəddidir. Dəqiq müqavilə imzalanana qədər sərhəddə insidentlər davam edəcək. Biz Asiyadan Avropaya qədər bəşəriyyətə ədalət və birlik anlayışını gətirən nəsillərin varisi, eyni dili danışan, eyni dinə, mədəniyyətə sahib 300 milyonluq bir ailəyik. Bunu Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop deyib. O bildirib ki, Türk dövlətləri siyasət, iqtisadiyyat, turizm, enerji, mədəniyyət və digər sahələrdə həmrəy olmağa səy göstərir. Stat.
Parlamentlərimiz arasında əməkdaşlığın zamanla daha da inkişaf etməsini məmnuniyyətlə qarşılayırıq. Azərbaycanın 30 ildən sonra Qarabağ torpaqlarını işğaldan azad etməsi ilə Cənubi Qafqazda yeni əməkdaşlıq imkanları yaranıb. Azərbaycanlı qardaşlarımız Qafqazın ən böyük incisi Qarabağı qəhrəmanlıqları ilə azad etdilər. Türkiyə olaraq vətən müharibəsinin əvvəlindən sonuna dək qardaşlarımızın yanında olduq və bu birliyimizi bütün dünya gördü. Ötən ilin 9 noyabrında döyüşlərin dayandırılması ilə eyni vaxtda liderlər bütün kommunikasiyaların açılması ilə bağlı da razılığa gəliblər. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. O bildirib ki, 2021-ci ilin yanvarında Rusiya, Azərbaycan və Ermənistan liderlərinin görüşündə baş nazirlərin müavinləri səviyyəsində 3-tərəfli işçi qrup yaradılıb. Stat, bu işçi qrup istisnasız olaraq regionda bütün iqtisadi və nəqliyyat kommunikasiyalarının açılması ilə məşğul olur. Həmçinin işçi qrupda peşəkar hazırlıqlı insanlar çalışır. Əlbəttə ki, tərəflər öz qonşularının da marağını nəzərə alır. Üçlükdə razılaşıb, Türkiyənin də nə düşündüyünü nəzərə alırıq.